Uzun fasilədən sonra bu il birinci dəfə keçirilən Xarı Bülbül Musiqi Festivalı şəhidlərimizin əziz xatirəsinə həsr olunub. Biz bu günü bizim qəhrəman hərbçilərimizə borçluyuq. Prezident İlham Əliyev Şuşada Cıdır düzündə təşkil olunan Xarı Bülbül Musiqi Festivalının açılışında çıxış edərkən belə deyib. Ölkə başçısı çıxışından Xarı Bülbül Festivalının hər il keçiriləcəyini bildirib. Xarı Bülbül Festivalının məhz Ramazan bayramı ərəfəsində təşkil edilməsi təsadüfi deyil. Biz öz dini, milli, mənəvi köklərimizə bağlı olan xalqıq. Əks təqdirdə heç vaxt işğala son qoya bilməzdik. Prezident İlham Əliyev Şuşada Cıdır düzündə təşkil olunan Xarı Bülbül Musiqi Festivalının açılışında çıxışı zamanı bildirib ki, birinci festivalda Azərbaycanda yaşayan xalqların nümayəndələrinin çıxışı bütün dünyaya Şuşada milli birlik, milli həmrəylik mesajını verir. Ölkə başçısı Şuşanın azad edilməsi dastanından bəhs edərək bunun qələbəni təmin etməsindəki rolundan danışıb. Şuşada olan hər bir insan və artıq Şuşaya gələn Azərbaycan vətəndaşları görürlər ki, Şuşanı götürmək, işğaldan azad etmək böyük qəhrəmanlıq, şücaət, fədakarlıq tələb edir. Bizim qəhrəman hərbçilərimiz bu sıldırım qayalara dırmaşaraq əlbəyhə döyüşlə Şuşanı işğalçılardan azad etdi. Baxmayaraq ki, işğalçılar bizə qarşı tanklardan, toplardan atəş açırdılar. Biz Şuşa uğrunda gedən döyüşlərdə şəhidlər verdik. Ancaq bizi irəliyə aparan milli ruh bu qələbəni təmin etdi. Şuşanın infrastrukturunun bərpasından danışan Prezident İlham Əliyev artıq yuxarı Gövhər Ağa məscidinin təmir edildiyini və sabah orada bayram namazından qılınacağını vurğuluyor. 5 il bundan əvvəl Cocuq Mərcanlı işğaldan azad olunandan sonra orada mən Şuşa məscidinin bənzəri olan məscidi tikdirdim. Və o vaxt məscidin açılışında demişdim ki, gün gələcək biz Şuşada məscidləri bərpa edəcək və yeni məscidlər tikiləcəkdir. Və bugün Ramazan bayramı ərəfəsində Şuşada yeni, möhtəşəm məscidin təməli qoyuldu. Bugün ermənilər tərəfindən qurudulmuş Natavan Hanqızı bulağından su gəldi. Bütün bunlar böyük rəmzi məna daşıyır. Bax, bizim qayıdışımız budur. Biz Şuşanı quracağıq, bərpa edəcəyik. Mənfur düşmən isə Şuşanı dağıdırdı. Dövlət başçısı onu da qeyd edib ki, Şuşada Xarı Bülbül Festivalı hər il keçiriləcək. Gələn il isə şəhərin 270 illiyi qeyd olunacaq.